Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İrəvan-Zəngəzur dəhlizinin hər iki başında eyni zamanda Laçın rayonu ilə Ermənistan arasındakı sərhəddə nəzarət buraxılış məntəqələrinin yaradılması təklifini qəbul etməyib. Əliyev bu təklifi Münhen görüşündə rəsmi şəkildə verəndə Ermənistanın qəbul etməyəcəyini yazmışdı. Çünki bu təklif Zəngəzur dəhlizinin və Laçın dəhlizinin eyni rejimdə işləməsi prinsipinə əsaslanır və İrəvanın bunu qəbul etməsi Bakının qarşısında bir iki geri düşmək deməkdir. Naxtivanın mənəyəsiz keçid öhdəliyindən yayınmaq imkanı əldədidilər. Əvəzində Bakı Laçın yolunun Ermənistana çıxış hissəsində nəzarət keçid məntəqəsi qurur və Ermənistan hələ də istifadə etdikləri Qarabağ kartından imtina etmiş olurlar bula paralel olaraq Avropa İttifaqı missiyasını bölgəyə gətirməklə rusları qəzəbləndirən Paşinyan Moskva ilə yenidən üz-üzə qalır. Ermənistan imtina edir. Rusiya masasındakı razılaşmaları icra etmədiyini kimi prosesin abuşun vasitəçiliyi ilə irəliləməsinə də mane olur. Bu mümkün praktika addımlara zərurət yaranarsa, həqiqət platformada İrəvanın hazırda əsas diqqət verdiyi istiqamət Laçın yolundakı aksiyanın başa çatdırılmasıdır. Vardanyanın vəzifəsindən çıxarıldıqdan sonra Bakının tələbinin qəbul etdiyi rəyini yaradır və Haqq əməhkəməsinin son qərarına səs dotaraq genişşaqlı kampaniya aparırlar. Məqsəd Laçın yolundakı aksiyanı qarşısını almaqla Bakının Zəngəzur və Laçın dəhlizləri iyni rejimlə işləməsidir. Mövqeyini zəiflətmək, eyni zamanda Erməni əhali ilə təmasların qurulması prosesində separatçıların əlini gücləndirməkdir. Bu baxımdan axşanın ən azı Laçın yoluna nəzarət keçid məntəqəsinin qurulmasına qədər davam etməsi əhəmiyyətlidir. Azərbaycanda daha bir qanun ləğv edilir. Bununla bağlı prokurorluq əməkdaşlarının xidməti vəsiqəsi haqqında Azərbaycan Respublikası Qanunun ləğv edilməsi barədə qanun layihəsi Milli Məclisin bu gün keçirilən iclasında birinci oxunuşdu, müzakirəyə çıxarılıb. Müzakirələrdən sonra layihəyə səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Alatova 1-ci qəsəbəsində Alatova 1 Yasamal rayon polis idarəsi ilə üzbəüz şəhərləşməyə başlamaq üçün Dövlət Şəhərsalma və Arxitektura Komitəsi tərəfindən Şirkətlərin biri ilə razılıq əldə edilib. Bunu AP-ya açıqlamasında Yasamal rayonu icra hakimətinin başçısı Eldar Həsenov deyib. İcra başçısının sözlərinə görə Bakı şəhər icra hakimətiyyət tərəfindən həmin şirkətə torpaq ayrılıb. Yaxın vaxtlarda ərazidə söküntüşlər aparılacaq. Hazırda Dövlət Şəhər Salma və Arxitektura Komitəsi sənədləşmə işləri ilə məşğuldur. İşlər tamamlandıqdan sonra sakinlərlə razılaşdırma işlərinə başlanılacaq. Ərşad Həsenov söküləcək ərazidə yaxın gələcəkdə yeni binaların inşa olunacağını bildirib. Planet Paris boku kviyensiyatorun aktyoru və Vətən müharibəsinin iştirakçısı Emil Musayev evlənir. Bu barədə aparıcı Hacınuran Hüseynov sosial media hesabında paylaşım edib bildirib ki, aktyor Bakı Şəhər Halqa Səviyyət Komitəsinin maliyyə direktoru, Bakı 2017 -di, 4-cü İslam Həmrəyliyi Oyunları vəllet komitəsinin sabiq direktoru Elçin Səfərovun qızı Əzizə Səfərova elévlənir. Bu gün Azərbaycanın veteran futbolçusu Qəhrəmanəliyə vəfat edib. 63 yaşlı idmançı 2020-ci ildə komaya düşmüşdü. Qeyd edək ki, Qəhrəmanəliyə Azərbaycan Premyer Liqasında ən çox oyun keçirmiş baş məşqisi olub.